Əvvəlcə Qida Təhlükəsizliyi Agentliyinin əməkdaşlarını gülər üzlə qarşılayan restoran sahibi, daha sonra çəkiliş qrupumuzu görüb özündən çıxdı. İzin istəyirəm, bu kamera ilə kimiz hazırlayırsınız? Allah çox güzel. Görüntülər paytaxtın Nizami rayonunda 777 adı ilə fəaliyyət göstərən kafedə qeydə alınıb. Burada nəinki masalar arasında məsafə gözlənilmir, eyni zamanda dezinfeksiya edici məhlullar da gözə dəymirdi. Qayda qanuna nə üçün əməl olunmadığını isə özünü kafenin sahibi kimi təqdim edən şəxsin maskadan düzgün istifadə etməməsini gördükdə aydın oldu. İctimai yaşayış müəssisələrində 237 sayılı qərarın icrası ilə bağlı reydlər təşkil olunur. Bu gün də sizin iştirakınızla keçirilən növbəti reydlərdə də müşahidə etdiniz ki, bir sıra ictimai yaşayış müəssisələrində sığın normalarına əməl olunmur və bununla bağlı olaraq agentliyin müfəttişləri tərəfindən İnzibati Xətalar Məcəlləsinə uyğun olaraq müvafiq tədbirlər həyata keçirildi. Bir məsələni də qeyd etmək istəyirəm ki, aparılan deməli monitorinqlər zamanı ən çox müşahidə olunan qanun pozuntuları deməli tibbi maskalardan istifadə olunmaması və sığın normalarına əməl olunmaması ilə bağlıdır. Reyd zamanı yoxlamaların aparılmasına maniyələr yaradan sahibkar barəsində İnzibati Xətalar Məcəlləsinə uyğun olaraq müvafiq tədbirlər görüldü. Sən virusun, bəli. Sən bütün kamerələrdə imkan vermirsiniz.